Azınarı. Mən Məlikə, Masallı rayonun Sıxdaş kənd, tam orta məktəbin 5-ci sinifində oxuyuram. Və mən Şəbikə, eyni məktəbin 3-cü sinifində oxuyuram. Mən Azərbaycanın böyük alimi, filosofu, astroloqu olmuş Seyid Yahya Bakuvi haqqında bu kitabda maraqlı məlumatlar oxudum. Kitab çox xoşuma gəldi. Kitabı bizə üçün hədiyə edən Nahiyə üzvlərinə öz təşəkkürümü bildirirəm. Mən isə Azərbaycanın məşhur şairi olmuş Həbibi haqqında maraqlı məlumatlar oxudum. Kitab çox xoşuma gəldi. Mən də kitabı oxumaq üçün bizə hədiyə edən layihə üzvlərinə öz təşəkkürümü bildirirəm. Dostlar, sizə də bu kitabları oxumağı yoldaşlarınızla bölüşməyi tövsiyə edirəm. Hələlik!